Rusiya-Ukrayna müharibəsində tərəflər hələ də ortaq məxəlcə gəlməkdən çox uzaqdırlar. Cəbhədə gərgin döyüşlərin davam etdiyi bir zamanda Kiyev və Xirson hava hücumlarına məruz qalır. Ukraynada artıq müdafiə mövqeyindən çıxaraq düşməni sərhədlərindən qovmaq üçün sürətli əks hücum əməliyyatları icra etməkdədir. Rusiya tərəfi isə Kiyevin bu addımlarını sadəcə nəticəsiz cəhd olaraq qiymətləndirir. Onu aydın şəkildə demək olar ki, əks hücum əməliyyatı başlayıb. Görünür ki, Ukrayna ordusu strateji ehtiyatlarından bu məqsədlə istifadə edir. Amma Ukrayna qüvvələri döyüşlərin davam etdiyi heç bir ərazidə istəklərinə nail ola bilməyiblər. Bu tamamilə açıq-aşkar bir şeydir. Vladimir Putinim bu sözlərinə Zelenskinin cavabı da özünü çox gözlətməyib. Kanada'nın baş nazirinin gizli səfərindən sonra media nümayəndələri qarşısına çıxan Ukrayna lideri Rusiyalı həmkarının sözlərini sadəcə cəfəngiyat kimi qiymətləndirib. Başlı, başlı. Fikrimcə, Rusiya artıq çox vaxtın qalmadığını hiss etməlidir. Bu zəruridir. Ukraynada əks hücum və müdafiə əməliyyatları davam edir. Hansı mərhələdə olması ilə bağlı məlumat verməyəcəm. İnanıram ki, bunun təsirlərini hamımız hiss edəcəyik. Təklif edirəm ki, Rusiya yönümlü Telegram kanallarına, xüsusilə də prezident Vladimir Putinə çox da inanmayın. Aks hücumun şiddətləndiyi ərəfədə kolxovkada su elektrik stansiyasının vurulması müharibə çərçivəsində yeni humanitar böhranın yaranmasına səbəb oldu. 700 minindən çox insanın təmiz suya və tibbi dəstəyə həsrət qaldığı ərazidə insanlar təxliyə olunmağı gözləyirlər. Ukrayna tərəfi bu addımın Rusiyanın aks hücumunu yavaşlatmaq cəhd olduğuunu vurğulayır, amma buna baxmayaraq Kiyevin ordusu mübarizəni dayandırmaq niyyətində deyil. Ukrayna Federasiya qüvvələrini ölkədən çıxarmaq üçün sanksiyalara da baş vurub. Dövlətimiz daha bir sanksi addımı atdı. Bu Rusiyanı çevrildiyi şərə hidmət edənlərə qarşıdır. Federasiya ərazisində azadlığın məhvinə kömək edənlərə, müvəqqəti işğal olunmuş ərazimizdə və Rusiyanın özündə repressiyalarda əsas rollardan birini oynayanlara qarşıdır. Ukrayna Təhlükəsizlik Xidmətinin tələbi ilə 178 belə şəxs bizim sanksi siyahımıza əlavə edildi və biz hər şeyi edəcəyik ki, Rusiyanın bu köməkçiləri siyasətindən hər biri insanlara və azadlıqlara qarşı etdikləri hər şeyə görə cavab versin. Rusiyanın terror dövlətinə çevrilməsinə kömək edən hər bir cinayət qərarı üçün bu nə edəcək. Müharibə 1 ili aşsa da sülh üçün razılığın əldə ediləcəyinə dair ümidlər tükənib. Görünən odur ki, nə Rusiya ələ keçirdiyi torpaqlardan çıxmaq niyyətindədir, nə də Ukrayna əzəli ərazilərindən əl çəkmək. Cəbhədən gələn son məlumatlara görə Ukrayna ordusu artıq əks hücum əməliyyatlarından müsbət nəticələr də əldə edib. Uğurlu hərbi əməliyyatlar zamanı Donetsk vilayətinin Neskuchnye, Blagodatnoye və Makarovka yaşayış məntəqələri Rusiya hərbiçilərindən azad edilib. Həmçinin Berkhovsk Suanbarı ərazisində isə 250 metr irəliləmə qeyd alınıb.